Qənimət bəy, həqiqətən də region barıt çəlləyidir. Həqiqətən də hər an ətrafımızda yeni və daha ciddi savaşlar çıxa bilər. Sizin vurguladığınız kimi İranla Pakistanın arasında bu raket mübadiləsi, İranın əvvəlcə Pakistan ərazisini vurmasını, sonra da Pakistanın İran ərazisini təyyarələrlə vurması çox təhlükəli bir hadisədən xəbər verir. Bundan əvvəl də İran Suriya və İraqdakı müəyyən hədəfləri vurmuşdu. Biz bilirik ki, Yəməndə də böyük bir savaş gedir artıq. Demək olar ki, ABŞ başda olmaqla beynəlxalq güclərlə oradakı İrana yaxın olan Husilərin arasında Qırmızı dənizdə gəmiçiliyə nəzarət mövzusunda bir savaş var. Hizbullahla bağlı da hər zaman savaş çıxa bilər. Və baxın, regionda İrana bağlı olan güclərin hamısının ətrafında müəyyən problem çıxa bilər. Həməsla İsrailin savaşı uzun müddətdə davam edir. Heç kim gözləmirdi ki, bu qədər uzun çəkəcək, amma 30-u qədər uzun çəkir. Hizbullahla İsrailin savaşı çıxa bilər. Dediyim kimi artıq Yəməndə də savaş çıxıb, Pakistanla da savaş çıxa bilər. Bunlar hamısı nə deməkdir? Bizim üçün hansı təhlükələri yaradır bu? Əlbəttə ki, bizim üçün təhlükə yaradır. Birinci o təhlükəni yaradır ki, əziz həmvətənlər, baxın, onsuz da Rusiya başda olmaqla elə Azərbaycanda da Ermənistanda da müəyyən qüvvələr var ki, maraqlıdırlar ki, yeni üçüncü bir Azərbaycan-Ermənistan savaşı da çıxsın. Ətrafımızda savaşın çoxalmağı o hamının hamı ilə savaşı təəssüratını yaradarsa, Azərbaycanla Ermənistanı yeni bir savaşa qoşmaq, necə deyərlər, bu gərgin məqamda, bu basa basda Azərbaycanla Ermənistanın arasında da bir savaş çıxarmaq asanlaşar. Baxın, bax, buna görə birinci bizim üçün təhlükəlidir. Yəni dünyanın diqqəti yayılır, yayınır. Əgər əvvəllər bütün dünyanın diqqəti Rusiya-Ukrayna savaşındaydısa, sonradan İsrail-Həmas savaşında bu diqqət parçalandısa, indi yeni savaşların çıxması regionda bu bizim üçün əlavə problem çıxardar və bu diqqətsizlik fonunda Rusiya meydan sulaya bilər və Cənubi Qafqazda Azərbaycanla Ermənistanın arasında yeni bir savaş çıxar. Bu savaş bizim üçün çox təhlükəli olar, əziz həmvətənlər. Qısaca bu barədə vurğulamaq istəyirəm. Bu savaşa bizim məsələn Qarabağda həyata keçirdiyimiz antiterror əməliyyatı kimi baxmaq lazım deyil. Deməli, Ermənistanla bizim aramızda savaş çıxarsa, bu istənilən halda Azərbaycan üçün fəlakətlə nəticələnər. Nəyi nəzərdə tuturam mən? Əlbəttə ki, Ermənistana kim nə qədər kömək eləsə də, haradan nə silah alsa da, Azərbaycan ordusu hal-hazırda Ermənistandan dəfələrlə güclüdür. Və Azərbaycan ordusu belə bir əməliyyat nəzəri cəhətdən çıxarsa, yəqin ki, uğur qazanır. Amma məsələ burasındadır ki, elə o uğur bizim üçün problemə çevrilə bilər. Yəni, bugün dünya beynəlxalq tanınmış sərhədlərin aşılmasına dözmək fikrində deyil. Bizə qarşı beynəlxalq sanksiyalar həyata keçə bilər. Hətta məsələn, indi Rusiya hansı duruma düşübsə, Rusiya da prinsipiə özündən dəfələrlə kiçik, Ukraynadakı tarixi torpaqlarını dırnaqarası özünə birləşdirməkdən ötürü savaşa girib, baxın, bütün dünya tərəfindən ağla gəlməz sanksiyalara məruz qalıb. Dünyada hal-hazırda ən çox sanksiyalar Rusiyaya qarşı tətbiq olunur və Rusiyanın 2 il bu vəziyyətə dözməsi o demək deyil ki, bu dözülən dərddir. Rusiya çox nəhəngdir, həddindən artıq çoxlu resursları var, ona görə dözə bilir. Amma Rusiyaya bu sanksiyaların nəticəsində, bu savaşın nəticəsində dəyən zərər trilyon dollarlarla ölçülür. Yəni bir başqa dövlət bu qədər sanksiyanı qaldırmaya bilər. Ona görə bunu vurğulamaq istəyirəm ki, məsələn, Azərbaycan hakimiyyəti bu məsələlərdə çox məsuliyyətli olmalıdır. Bizim heç bir halda, heç bir bəhanə ilə, kiminsə kənardan təhriki ilə, hansısa hətta bizə qarşı olan hansısa haqsızlığa görə hətta istənilən motivlə olur olsun yeni bir savaşa girməyimizə ehtiyac yoxdur. Bax, bunu vurğulamaq istəyirəm və narahatçılığımı ifadə edirəm ki, kimlərəsə ətrafımızda, böyür başımızda savaşın yayılmağı əlverişli bir situasiya kimi görünə bilər ki, aha, biz də bu məqamdan istifadə edib yeni bir savaş çıxarda bilərik. Bu birinci təhlükədir. İkincisi, hətta Azərbaycanla Ermənistan arasında yeni bir savaş çıxmasa belə, İran özü hansısa böyük bir savaşın tərkibində olsa, İran kiminləsə böyük bir savaşa girsə, bu artıq Azərbaycanın mirri maraqlarını təhdid edəcək. Ən azı, ən yüngülü Azərbaycana çox böyük
qaçqın axını ola bilər. Yəni ən azın deyirəm ha mən. Amma regionda ümumiyyətlə nəzarət itsə, xaos yaransa, əlbəttə ki bu Azərbaycan üçün də təhlükələr yarada bilər. İndi sual yarana bilər ki, yaxşı bunların hamısı təhlükədir. Hələlik biz burada iştirakçı deyilik. Ətrafımıza baş verir. Bəs biz nə edəyik? Biz nə edəyik ki bu təhlükələrdən yayınaq? Birincisi, əziz həmvətənlər, özümün müxalifət liderlərindən biri olaraq, vəzifəm olaraq bunu Azərbaycan hakimiyyətindən dönə-dönə tələb edirəm. Azərbaycan-Ermənistan sülhünün ləngidilməsi Azərbaycanın milli maraqlarına ziddir. Biz hərbi baxımdan qalib tərəf olaraq, biz bu sülhün tezliklə başa çatmasında maraqlı olmalıyıq. Hansı günə qədər sülh yoxdursa, deməli, müharibə vəziyyəti davam edir. O sülh sazişi imzalanmayana qədər bizi müharibəyə cəlb eləmək daha asan olacaq. Ona görə də Azərbaycan hakimiyyəti xalq qarşısındakı məsuliyyətini başa düşməlidir və Ermənistanla sülh sazişi imzalanmalıdır. Mən niyə görə bugün rahatlıqla və birmənalı şəkildə deyirəm ki, bu sülh sazişi bizim maraqlarımıza uyğundur. Çünki, bilirsiniz, bu Azərbaycan-Ermənistan sülh sazişində, necə deyərlər, belə yeni bir nəsə kəşf eləməyə ehtiyac yoxdur. Beynəlxalq hüququn prinsipləri əsasında bu sazişi imzalamaq lazım. Nədir bu prinsiplər? Bir-birimizin ərazi bütövlüyünü tanımalıyıq. Bir-birimizə qarşı güc tətbiqindən imtina eləməliyik. Kommunikasiyaların qarşılıqlı şəkildə açılması ilə razılaşmalıyıq. Hərəmiz öz ərazimizdə dövlət suverenliyini tanımalıyıq. Bunun alternativi yoxdur, bilirsiniz. Biz onsuz da BMT-yə üzv olanda, BMT nizamnaməsini qəbul eləyəndə bütün dövlətlərlə de facto belə bir anlaşmaya girmişik. Çünki bunların hamısı beynəlxalq hüququn tələbidir. Yəni bizim xüsusi sazişimiz olmasa da, bizim istənilən ölkə ilə belə bir razılaşmamız var ki, bir-birimizin ərazi bütövlüyünə hörmət eləyəcəyik. Çünki bu BMT-nin bizdən tələbidir. Ona görə də biz bu sazişi imzalamalıyıq. Bu sazişdə bizim əleyhimizə heç nə yoxdur. Tam məsuliyyətlə deyirəm. Çıxsın Azərbaycan hakimiyyəti desin ki, məsələn, Avropa Birliyi, ABŞ bu sazişə filan bəndi salıb, biz onu istəmirik. Yeri gəlmişkən, xəbəriniz olsun. Məhz ABŞ və Avropa Birliyi deyir ki, bizi maraqlandırmır, siz orana yazırsınız. Biz heç o baxmırıq o kağıda. Oturun, özünüz razılaşın. Bu son aylardakı məktublaşma gedir Azərbaycanla Ermənistan arasında. Bu variant məsələ ABŞ və Avropa Birliyinin təklif elədiyi variantdır. Təkliflərinizi verin bir-birizə, kompromisə gedin, siz razılaşın. Siz nəyə razılaşsanız, biz ona razıyıq. O Rusiyadır, o Moskvadır ki, tələb edir ki, mən Zəngəzurda kommunikasiyalara nəzarət eləməliyəm. Onun öz şərtləri var. Amma nə Avropa Birliyinin, nə də deməli ABŞ-ın belə şərtləri yoxdur. Onların heç biri bizdən nəsə tələb eləmirlər. Deyirlər ki, qarşılıqlı şəkildə bir-birinizin ərazi bütövlüyünü tanıyın, imzalayın, qurtarsın bu məsələ. Bizim marağımıza uyğundur ki, nəhayət qurtarsın Azərbaycanın oğulları, Rusiya FSB-si Zəngəzura nəzarət eləsin deyə şəhid olmamalıdır, ölməməlidir. Azərbaycanlı anaların, atalarının ürəyinə dağ çəkilməməlidir. Kimlərinsə hansısa siyasi iddialarına görə, avantyuralarına görə. Ona görə də deməli bizim üçün birinci məsələ budur. İkinci məqam. İkinci məqam ondan ibarətdir ki, biz başa düşməliyik ki, hətta Azərbaycanla Ermənistan arasında savaş çıxmasa belə, amma ətrafımızdakı bu qədər gərginlik məqamında bizim hansısa bir təhlükəsizlik çətiri altında olmamız lazımdır. Baxın, görün bu münaqişə bölgələrindən nə qədər uzaqdadır məsələn Almaniya, məsələn İsveç, Polşa. Onlar necə böyük tədbirlər görürlər öz təhlükəsizlikləri ilə bağlı. Amma biz bu qaynar qazanın lap yaxınındayıq. Və biz sanki bizə heç nə olmaz bir avanturist fikri ilə heç bir təhlükəsizlik haqqında düşünmürük. Bizə lazımdır ki, biz digər Cənubi Qafqaz Respublikaları ilə birlikdə sürətlə Avro-Atlantik inteqrasiya gedib o təhlükəsizlik çətirinin altına girək. Baxın, bizim indi az çox güvənc yerimiz haradır? Qardaş Türkiyə, eləmi? Qardaş Türkiyə özü belə öz təhlükəsizliyini NATO-da təmin edir. Baxın, Türkiyə belə öz təhlükəsizliyini sona qədər tək başına təmin eləyəcəyinə əmin deyil. O da NATO-nun üzvü ona görə olub ki, bütün fikir ayrılarına rəğmən NATO-nun üzvü ona görə qalır ki, NATO üzvlüyü onun, bax bu həddindən artıq qarışıq dünyada, qarışıq coğrafiyada, təhlükəli coğrafiyada onun təhlükəsizliyini təmin eləyir. Deməli, biz də
həmin bu avrointeqrasiya məsələsini az süngüyə götürməliyik. Başa düşmək lazımdır ki, Azərbaycandakı ailə hakimiyyətinin maraqlarından üstün maraqlar var. Dövlətin, millətin marağı ailə hakimiyyətinin marağından üstün olmalıdır. Bu ölkənin təhlükəsizliyi üçün bizim təkcə Ermənistanla sülh həll etməyimiz kifayət deyil. Həm də Avro-Atlantik inteqrasiyaya getməyimiz lazımdır. Bilirsiniz, mən bir məsələdə çox açıq danışmaq istəyirəm. Kaş ki, regionumuzda və ümumiyyətlə dünyada böyük müharibələr olmasın. Kaş ki, olmasın. Mən bunu səmimi şəkildə arzuluyuram ki, o cümlədən İranın ətrafında baş verənlər də böyük bir savaşa çevrilməsin. Amma bunu biz açıq bilməliyik ki, bu savaş hətta böyüyəcəksə də belə, onu bilmək lazımdır ki, demokratik dünyanın onsuzla qələbəsi ilə nəticələnəcək. Və ona görə də bunu bilə-bilə, yəni bu bir riyaziyyatdır, bu bir hesablamadır, hamının silahları da, ordusunun gücü də məlumdur, hərbi resursları da, iqtisadi gücləri də məlumdur. Bugün ABŞ başda olmaqla NATO, Avropa Birliyi bu gücə qarşı dura biləcək başqa hərbi güc yoxdur. Və Azərbaycan hakimiyyətinin lüksü yoxdur, səlahiyyəti yoxdur. Heç bir haqqı yoxdur ki, Azərbaycanı öz maraqlarına görə o məğlub olacaq tərəflərin yedəyinə bağlasın. Baxın, çox açıq ifadə elədim. Bizim o batan gəmiyə yüklənməyimizə Azərbaycan hakimiyyətinin haqqı yoxdur. Ona görə də biz burada Gürcüstan kimi öz seçimimizi eləməliyik. Görürsünüz, Gürcüstan necə inkişaf edir və biriləri fikirləşirdilər ki, yox, Rusiyanın böyük təsiri var Gürcüstana və s. beylaxır. Gördünüz, nə oldu? Avropa Birliyinə namizəd oldu. NATO ilə əlaqələrini dərinləşdirir. Bundan Gürcüstan udur mu, uduzur mu? Əlbəttə ki, udur. Və bundan sonra da onun ərazi bütövlüyü ilə bağlı nəsə problem yaransa, yenə də həmin qərb ictimaiyyəti onun arxasında duracaq. Ona görə də biz də bu qaynar qazanda, bu orta şərqin qaynar qazanının bir parçası olmaqdan çıxmalıyıq, öz töhfəmizi verməliyik ki, Cənubu, Qafqaz nəhayət sülh bölgəsinə çevrilsin, regionda inteqrasiya prosesi geçsin və nəhayət Azərbaycan xalqının təhlükəsizliyi etibarlı şəkildə təmin olunsun.